Hoş gəlmişsiniz, bu qədim bərdiyə, musiqi diyar alan bərdiyə. Burada hamı sizi çox istəyir. Mən də əlbəttə ki, bu xalqın, bu torpağın, övladların, öz doğmalarım qədər çox istəyirəm, öz bacı qardaşlarım qədər çox istəyirəm. Günlər o günlər olsun ki, inşallah yalnız gözəl günlərinizə gələk. Bütün valideynlərin övladı üçün olsun bu gözəl günlər, inşallah. Böyük məmnuniyyət. Çox sağ olun, var olun, sizə də mən böyük təşəkkür edirəm. Və əziz qonaqlarımız, əziz həmvətənlər, bugün Məzahir müəllimin çox əziz bir günüdür. Nizami müəllimin əziz günüdür, onlara həmişə xoş gün arz edirəm.